Bütövlükdə bütün sosial parametrlər üzrə dövlət büdcəsinin xərclərində artım müşahidə edilir. Bunu Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya, Əmək və Sosial Siyasət, Səhiyyə, Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitələrinin birgə keçirilən iclasında 2025-ci il üçün dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev dedi. İstər sosial müdafiə, sosial təminat xərcləri, istər təhsil xərcləri, səhiyyə xərcləri, mədəniyyət, incəsənət, elm xərclərinin hamısında artımlar nəzərdə tutulur ki, bu da gələn il ərzində sosial rifahın və sosial müdafiənin təmin olunmasına, eləcə də az təminatlı insanların, şəhidlərimizin, qazilərimizin, müharibə veteranlarımızın sosial rifahının yaxşılaşmasına xidmət edəcəkdir. Gələn il sosial müdafiə və sosial təminat xərcləri cari ildə nisbətən 9.6% artımla planlaşdırılır və bu xərclərin artımı imkan verəcək ki, əhalinin sosial rifahının qorunması, yoxsulluq səviyyəsinin azaldılması, az təminatlı ailələrin sosial müdafiəsinin gücləndirilməsi, işsiz şəxslərin məşğulluğunun artırılması istiqamətində etibarlı maliyyə təminatı yaranmış olsun. Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmiraslanov insanlar arasında ürək-damar patologiyasından sonra ən çox tələfatın onkoloji xəstəliklər sırasında olduğunu bildirdi. O həmçinin əlavə etdi ki, onkoloji xəstələrin icbari tibbi sığortaya cəlb olunmaması qəbul edilməzdi. Onkoloji xidmətə ayrılan vəsait 50 milyon çərçivəsində qalıbdır, 50 milyon civarında qalıbdır. Və ona görə biz bu günləri, hər gün bu xəstələrlə qarşılaşan bir insan kimi mən istərdim ki, nəzərinizə çatdırdım ki, bu günləri biz bu xəstələrin böyük qrupunu adekvat müalicə imkan etmək imkanından məhrumuq. İlk bizə deyirlər ki, bunlar onkoloji xəstələrin müalicəsi böyük vəsait tələb edir. Mən razıyam. Birinci, mən hesab edirəm, ilk addım olaraq, bu xəstələrin müalicəsi üçün vacib olan dərman preparatları, xüsusilə target terapiya üçün lazım olan dərmanlar, immun terapiya üçün lazım olan dərman vasitələrini ilk növbədə icbari tibbi sığorta öz öhdəsinə götürsə, bu məsələnin həlli yolunda uğurlu bir addım atılmış olar. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov uzun müddət konsulluq və səfirliklərinizdə çalışan əməkdaşların ciddi maliyyə problemləri ilə rastlaşdıqlarını qeyd etdi. İndi isə bu sistem tamamilə dəyişdirilib və nəinki yeni bir sistem, dünyada qəbul olunmuş Birləşmiş Millətlər Təşkilatından təcrübədən keçmiş sistem tətbiq olunmağa başlayıb. Ona görə də maliyyələşmə problemlərinin böyük əksəriyyəti demək olar ki, hamısı xüsusilə bizim konsullarımızda və səfirliklərimizdə öz həllini tapıb və bu sistem özündə ehtiva edir ki, maliyyələşmə prinsipləri əsasında ildən ilə artsın və xüsusilə sizin diqqətinizi cəlb etmək istəyirəm ki, bax bu il, yəni bu büdcədə bu problemlərin həll olunmasına 205 milyon manat ayrılması nəzərdə tutulur. 24-cü ildə müqayisədə 7 milyon manat çoxdur, ya 3.5% artıqdır. Bu da birbaşa həmin sistemin tətbiq olunmasına bağlıdır. Dövlət büdcəsində ekologiya və ətraf mühitin mühafizəsi sahəsinə ayrılan vəsaitlərin ilbəil artması da sosial-iqtisadi inkişafla bərabər dövlətin bu sahəyə də xüsusi əhəmiyyət verdiyini bir daha göstərir. Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov isə dövlət büdcəsində ekologiya və ətraf mühitin mühafizəsi sahəsinə ayrılan vəsaitlərin ilbəil artmasından danışdı. Müqayisə üçün bir neçə rəqəmi sizə səsləndirmək istəyirəm. 2018-ci ildə dövlət büdcəsində bu sahəyə cəmi 178,3 milyon manat vəsait ayrılırsa, 2024-cü ildə bu rəqəm 376,9 milyon, yəni 2,1 dəfə çoxdur. 2025-ci ildə dövlət büdcəsi layihəsində ətraf mühitin mühafizəsi bölməsi üzrə bir sıra digər mərkəz və yerli icra hakimiyyəti orqanlarına 374,9 milyon manat, o cümlədən ərazilərin təmizlənməsi, çirkab suların yığılması və təmizlənməsi tədbirləri üçün isə 326,9 milyon manat, torpaq yer quruluşu tədbirləri üçün 18,6 manat və s.
vəsait nəzərdə tutulmuşdur. Komitələrin birgə iclası millət vəkillərinin çıxışları ilə davam etdirildi.